mədəni və sosial kimliyimizin formalaşmasında adlar xüsusi rol oynayır. Buna baxmayaraq, valideynlər tez-tez övladlarına qeyri-adi və unikal adlar verirlər. Bu ilin ilk günlərindən yeni doğulan uşaqlara adi söz və ifadə kimi işlədilən sözlərin ad kimi qoyulması ilə bağlı müraciətlər daxil olub. Onlar uşaqlara məruzə, bəyan, əf, bafta, balış, diliş, dərdayıl, dəftər, şərbala kimi adlar qoymaq istəyiblər. Gil, gilə və s. Dəftəri işləmişəm. Məndə maraq yaradıb ki, yəni bu adın mənası hara gəlib çıxır da, dilsuz adı. Məsəl üçün, elə adlar var, dilsuz, elə birini siz dediyiniz kimi traxtır. Yəni, məna daşımayacaq dərəcədə bir adlardır da. Valla, ilin ayları ilə bağlı çox adlara rast gəlmişəm. Sonra kombayn, traktor, əlbəttə, bizim çox gözəl adlarımız var. Onlardan istifadə olunsa daha yaxşı. Kamaz eşitmişəm, divar eşitmişəm, yəni uşaqlar var yəni eşitdiyim adlar. Məsələn, traktor eşitmişəm, komsomol eşitmişəm, yəni oxuduğum bəzi yerlərdə görmüşəm onları. Məsələ ilə bağlı Terminologiya Komissiyasından bildirildi ki, valideynlər tərəfindən səsləndirilməsi belə qəribə olan adların uşaqlara qoyulması ilə bağlı müraciətlər çox daxil olur. Hətta bu adların mübahisəsi bəzən məhkəməyə qədər gedib çıxır. Hər bir xalq ad qoyan zaman onu düşünməli, gələcək nəsillərə milli varlığı əks etdirən adlar qoymalıdır. Müasir dövrümüzdə adların qoyulmasına Nazirlər Kabineti tərəfindən bir çox maddələr, imza, qərarlar verilmişdir və bu qərarlar əsasında adlar verilən zaman xalqın birinci növbədə milli varlığını əks etdirən adlar qoyulmalıdır. Bəzi adlar var ki, onların yazılışı Azərbaycan ədəbi dilində mövcud olsa da, valideynlər onu dəyişdirib, fərqli formada uşaqlarına qoyurlar. Məsələn, Məhəmməd əvəzinə Muhammed, Əbülfəz əvəzinə Əbəlfəz kimi adlar qoymaq istəyiblər. Bundan başqa, son dövrlər qız adlarını oğlana, oğlan adlarını isə qızlara qoymaq istəyən valideynlərə də rast gəlinir. Valideynlər yeni doğulan körpələrə ad qoyulan zaman düşünməli və adların seçilməsində milli soykökümüzü özündə əks etdirən adlar qoyulmalıdır. Adların verilməsində onların mənası, etimoloji izahı, onu əks etdirən sözlər düzgün seçilməlidir. Adlar birinci növbədə verilən körpənin soykökünü, milli varlığını özündə əks etdirməli, qoruyub gələcək nəsillərə çatdırmalıdır. İl ərzində yeni doğulan uşaqlara verilən adlarla bağlı informasiya Ədliyyə Nazirliyinin elektron xidmətləri sırasında Azərbaycan adları barədə məlumat bölməsində yerləşdirilib. Vətəndaşlar yeni doğulan uşaqlara ad verərkən bu elektron xidmətdən faydalanaraq həmin adın axtarışı, mənası, şərhi, onunla bağlı statistik məlumatı əldə edə bilərlər. Nilufər Səlim, Qurban Hüseynov, TV Səhər.